Buna səbəb kimi Donald Trump'ın krallığa səfərinin etiraz eyləmləri ilə müşahidə ediləcəyi ehtimalı göstərilib. Xəbərdə bildirilib ki, Donald Trump məsələ ilə bağlı narahatlığını Böyük Britaniyanın baş naziri Theresa May-ə də telefonla danışığı zamanı çatdırıb. Bir müddət əvvəl Amerika prezidentinin Birləşmiş Krallığa səfərinə qarşı 1 milyon 860 min Britaniyalının etiraz etdiyi barədə xəbər yayılıb. Onların petisiyasına Britaniyalı millət vəkilləri də baxıblar. Britaniya rəsmiləri isə məlumatı təqzib ediblər. Amerika prezidenti Donald Trump'ın Böyük Britaniya səfərinin vaxtının dəyişdirilməsi ilə bağlı yayılan məlumat təmiz fırıldaqdır. Biz Amerika prezidentini bu il Böyük Britaniyada qəbul edəcəyimizə şadıq deyə Böyük Britaniya baş nazirinin nümayəndəsi bildirib.